Yaxşı olsun. Matan hanı? Matan qaçdı, getdi uşaqlar. Qoşuldu, qaçdı. Qoşuldu, qaçdı artıq Matan. İndi də xəstələndi. O qədər pişiklərlə görüşdü, xəstəlik tapdı. Baxdım ki, gözünün bir dənəsi pıçalaqlayıb, çirk eləyib, bir gözü yumulub. Baxdım ürəyim ağrıdı, ta dedim yox. Gətirərəm salar mənim pişiyimə. İnsan nə qədər görüşər, nə qədər tamahkar olar. Doğdu, tökdü bərdən ayna, doğdu, tökdü bərdən ayna, doğdu, tökdü bərdən ayna. De get, bu da axırı. Qoşuldu, gül kimi onu evladım kimi saxlayırdım, 4-5 ildir saxlayırdım. 4-5 yaşına gəldi, qəşəng saxladım, yeyirdi, içirdi, yatırdı. Pozuldu, məni dinləmədi, düşdü düzlərə. De get, get özündə çək. Düşdü xəstəliklərə. Yetən çıxdı başının, barının, hasarın başına, miyaldadı, getdi qoşuldu. Miyaldadı, getdi qoşuldu. Gəzdi, doğdu, tökdü bərdana, doğduqları xəstə oldu. Yarısı öldü, yarısı yekədə ana oldu. De get. İndi bu birisi də vardı ana, Lili. Mərifət desən onda, qanacıq desən onda. Gör bir dəfə deyir, nəsə ürəyim istəyir. Ancaq deyir, yeməyimi ver, gedim hamama da kakımı eləyim, hamamı iylədim, iyi verib iylədim, gəlim yatım. Amma bu, ay qoduş saldım içəri, ulamağa başladı kişilərdən ötürü. Pişiyin kişilərindən deyirəm, acı kişi yox. Pişiyin kişilərindən ötürü ulamağa başladı, az dünyanı dağıdır, deyir. Bırax dedi məni. Get. Bu da axırı. Oy. Yumurta yemişim onu. Bu da axırı.